Ve bizim musikili döyüşümüz devam edir. İndi çok güzel bir duel olacak burada. Vokal dueli olacak burada. Esrarengiz ve çok maraqlı ifa tərzinə malik olan Ləman Dadaşova. Ve görmeden dinlemeler zamanı bütün 4 müzifi özüne tərəf çeviren Nayla İsmatulina. Nayla ve Ləman Tünzalə Ağayevanın komandasındandılar. Salamlar. Ve bir neçə saniyeden sonra musikili döyüşümüz başlıyor. Birds flying high, you know how I feel. Sun in the sky, you know how I feel. Breeze drifting on by, you know how I feel. It's a new dawn, well, it's a new day, it's a new life for me, and I'm feeling good, yeah. Fish on the sand, you know how I feel. Forever running free, you know how I feel. Blossom on the tree, you know how I feel. It's a new dawn, it's a new day, it's a new life for me. Yeah, and I'm feeling, and I'm feeling. Dragonfly out in the sun, you know what I mean, don't you know? Butterfly, oh, having fun, you know what I mean. Oh, freedom is mine, and I know how I feel. Well, it's a new dawn, it's a new day, it's a new life. Oh, it's a new dawn, it's a new day, it's a new life, and I'm feeling good. Yeah, yeah, no, I just feel so good, and I'm feeling good, and I'm feeling Ləman ve Nayla. Güzel musikili döyüş ve bizim için maraqlıdır Manana'nın fikri. Buyurun Manana. Güzel, biraz uzağam səndən, amma çox öpmək istəyirəm səni. Bu Yaxınlaşdı, nə var ki bu? layiqli, Yaxınlaşın. bəli, Vaxtımız niyə var, yox? imkanımız Bəli. var, öpüşün. Həqiqətən. Teşekkür Bravo ediyorum. sen. Teşekkür ediyorum. Çok Bravo sağ ol. sənə, Çok zövqünüzə sağ ol. görə, gözəl duetə görə və Teşekkür gözəl ederim. qızlara görə. Çox sağ ol. Teşekkür ediyorum. Və mahnının mənası feeling good. Həqiqətən çox yaxşı hiss eləyirəm. Çox yaxşıyıq biz hamımız. Alqışlarınız bir daha gəlsə Sizi yaxşı başa olacaq. düşmək olar, hörmətli münsiflər. Siz buradasınız. Amma bu gözəl xanımlardan kimsə bugün layihəni Mən tərk bilirsiniz, bu edəcək. hisslərdən uzaq getmək istəmirəm. Feeling good. Yaxşıyıq, yaxşı qalmaq istəyirəm və mən də belə deyəcəm. Aşağıdakı notlarda çox güclüsən, Ləman. Əlasən və manyera ilə çox hiss eləyirsən hər şeyini. Nailə, yüksək notları sənindir də. Necə istəyirsən, elə də gəzirsən o notlarla. Ürəkdən təbrik eləyirəm sizi və sözüm qutarıb. Təşəkkürlər. Çox sağ Sözüm olun. qutarıb. Mübariz müəllim, buyurun. Siz səhnədə qadın gözəlliyi bir başqa aləmdir. Əgər ona oxu da üstündən gələndə ta ki bu blues hissiyatı və s.
lap ayrı bir alem açılır. Yani her ikisinde bu hissiyat var. Vallahi ben de belə qalmışam bitər. Mən Nailə xanım seçirəm. Nailə xanım. Nailə İsmatulina. Yox, tələsmə, Yox, yox. hələ var. Hər şey belə asan olsaydı nə olardı ki? Heyecanlıdır. Faiq Ağayev, buyurun, siz. Mən Tünzalə Ağayevanın seçiminə biraz çaş qalmışam. Çünki hər ikisi güclüdür və bu komanda üçün zərbədir. İstənilən halda güclü ifaçı gedir. Mən buna görə çox narahatam. Mən istəməzdim ki, nə Ləman, nə Nailə harasa getsin. Ləman, bu paltarda özünü rahat hiss eləyirsən sən. Bəs ayaqqabı da. Yəni bir sualıma cavab versin, sonra sən sualıma cavab ver. Rahat deyil amma. Öyrəşmək olar, amma ki, belə də. Obraz baxımından hər ikisi nömrə 1. Lakin mahnını dolğun mənə bir tamaşaçı olaraq çatdıran Nailə İsmatulinadır. Nailəyə alqışlarınız. Və ən acınacaqlı məqam Tünzalə xanım üçün. Tünzalə xanım, siz bir qərar qəbul etməlisiniz və bu qərarı səsləndirməlisiniz. Layihədə kim qalır, kim gedir? Ləman yoxsa Nailə? Çətin olacaq, bilirəm, amma hər halda. Göz yaşları, qəhər. Necə başa düşürəm səni, ay Tunzalə. Oldukça çətindir, gerçekten çətindir. Sən ağlama, Yox, boğuluram mən dayanama, qəhərin içində. ağlama göz bebeğim. Çox çətin Başa vəziyyət düşürəm ki, çox çətindir sizin üçün Tünzalə xanım. Çox çətindir, amma seçim etməlisiniz. Qızlar, sizi çox sevirəm. Gözəl ailələrin evlatlarısınız. İkiniz də fədakar qızlarsınız. Mən bu fədakarlığınızı məşqlərdə görürdüm. Həddindən artıq disiplinli şəkildə dediklərimi bəzən sizə biraz yüksək tonla danışırdım, danlayırdım sizi. İnanın ki, bu hamısı sevgidən və siz bunu hiss eləyirsiniz ki, yalnız bizi səmimiyyət və sevgi birləşdirir. Bu bəlkə də ən ağır seçimimdir mənim. Bugün mənim ən ağır seçimlərimdən biridir. Yəni, bu anda özümü toparlaya bilmədiyim, emosiyalarıma hakim olmadığım bir halım var. Ləman bir dənə top çatışmırdım ki, futbol oynasın səhnədə. Çünki bilirəm ki, uşaqlıqdan futbol oynayır və o hiss olunur. Bilirəm ki, layihənin ən hit, ən çox müzakirə olunan görmədən dinləmələr belə deyək, epizodu idi ki, mən yaxınlaşdım, başa düşə bilmirdim ki, qarşımdakı kimdir və çox aşiq oldum onun obrazına, onun xarakterinə, varlığına aşiq oldum. Nailə mənim üçün məni heyran eləyən, yəni baxmayaraq ki, özünə professional demir, çox utancaq bir qızdır, hər zaman özünə çox tənqidi yaraşır və inanın ki, qalmışam ən ağır vəziyyətdə, amma başa düşürəm ki, başqa yolum yoxdur. Başqa Və yolum bu yoxdur. ağır vəziyyətdə Mən bu seçim qarşısında seçmədən öncə, yəni ikinizdən birinizin adını çəkmədən öncə həmkarlarıma, ustad dostlarıma çox rica eləyirəm, dönə-dönə rica eləyirəm ki, hansı qızın adını çəkərsəm, digərini nə olar layihədə saxlayaq, heç biri getməsin. Çünki çox dəyərlidir, çox səhnəyə yaraşırlar. Tünzalə xanım, bu bir balıca çətin məsələdir, amma imkanlıdır. Yəni bunu etmək olar. Siz dediyiniz bu məsələ, yəni ki, iki xanım, ikisi də layihədə qalsın. Bunu eləmək olar, amma biraz Kaş çətindir. ki əlimdə olardı heç birini. Təəssüf, heç birindən təəssüf siz yalnız ayrılmazdı. bir nəfəri seçməlisiniz ki, sizinlə bu yolu davam etdirəcək. Buyurun. Yoluma mənimlə davam edən qızlar, sizi çox sevirəm. Biz indən sonra da görüşəcəyik. Söz verirəm. Milyonlarla tamaşaçılar bugün bizə baxır. Bu söz elə-belə söz deyil. Mən sizlə mütləq görüşəcəm. Bu ayrılmaq deyil. Bu sadəcə layihənin qaydasıdır. Və mən kimin adını çəkməliyim? Və Mənimlə layihədə qalan Ləman olacaq. Ləman Dadaşova.
Ay, heyecanlandım. Hə, çox heyecanlandı, değil mi? Oy, biraz bizim Sözüm yox. ürəyimiz getdi. Sən ən yaxşısan. Təbriklər. Nailə bu layihədə ya qala bilər, ya gedə bilər. Bizim münsiflərimizin 10 saniyə vaxtı olacaq və bu 10 saniyə indi başlayır. Vaxt bitdi. Təəssüf. Sizə uğurlar. Çox sağ olun gözəl ifaya görə, gözəl çıxışlara görə. Buyurun, görüşə bilərsiniz. Əzizim, sən ən gözəl bacımsan, evladımsan, necə istəyirsən, doğma insanımsan. Sənə uğurlar, sən istedadlı bir ifaçısan, gözəl müğənnisən və səninlə biz hələ çox görüşəcəyik. İnşallah, uğurlar sənə. Son bulmuşsun onu. Buyurun. Sözüm içerisinde.